Allah bütün ev tikənlərə kömək olsun burada. Ev tikirik. Artıq o köhnə evdən qalandır. Bu isə yeni evdir. Daha doğrusu yeni evin birinci mərtəbəsi. İki mərtəbəli olacaq, amma birinci mərtəbədə yaşayış olmayacaq. Yəni aşağısı adətən podvallı eləyirlər. Amma sonra podvaldan istifadə eləmək olmur. Burada isə qardaşım qərar verib ki, bir 10 kubik qaldıracaq. Məsələn, bura giriş qoyub qaraj kimi istifadə olunacaq. Alt. Digər hissələr də anbar kimi böyük. Yəni yaşayış üçün olmasa digər məqsədlər üçün istifadə olunacaq. Meyvəni yığıb saxlamaq üçün digər kənddə çox vacibdir. Yəni navəs olsun gərək o cür. Ya da belə evin altında yer olsun gərək. Artıq 8 kubik qalxıb 2 kubik qalxandan sonra da kəmər payasa töküləcək beton, sonra isə artıq ikinci mərtəbənin evin əsas hissəsinin tikintisi başlayacaq. Deməli 1, 2, 3, 4, ora 5. 5 otaq var. Biri yəqin ora mətbəxtdir. Bunu dəqiq bilmirəm, bura zaldır. Bu tikilib zirə kubiklə tikilir. Bu biraz balıq qulaqlı kubikdir. Daha məqsəd uyğun ev tikərkən ki nəmişliyi buraxır və su avranası ev quru alır. Yəni daha çox son zamanlar bununla işləyirlər. Alt iki cərgə isə həyətdə var idi. Qaradağ kubiki. Urving qoyulanacaq Qaradağ kubikindən bir iki cərgə istifadə olunur. İndi isə daha zirə kubiki gətirilir. 49-50 qəpiyə bir ədədi alınır. Usta da fəhləsindən bir yerdə bir kubikin qoyulmasını təxminən 50 qəpik pul alır. Bir kubikin gətirib divara hörülməsi 1 manata başa gəlir. Bu evə harca 10.000 kubik gedəcək. 10.000 manat. Yalnız kubiki və bu mişardaşının fəhlə, usta pulusu, usta fəhlə pulusu. Allah xeyir versin inşallah. Sağ salamat tiksinlər. Köçsünlər. Biz də gələk. Burada qonaqlıqlarda iştirak eləyir, şadlıq məclisində iştirak eləyir. Bu da köhnə ev sökülüb, yalnız bir otaq saxlanılıb ki, hər ehtimala qarşı qışda istifadə eləməyə. O tərəfdən toy səsi gəlir, kənddə toydur. Biz də gedib bayaq iştirak elədik toyda. Allah hamısına toylar qismət eləsin.